Bir daha salamlar. Artıq məlumat verdiyim kimi bugün ABŞ Dövlət Departamenti 2020-ci ili üçün dünya ölkələrində insan haqlarına dair hesabatını dərc etdi və bugün ABŞ Dövlət Katibi Antony Blinken bununla bağlı çıxış etdi və bu çıxışda da dediği kimi bu illik hesabat ABŞ qanununa əsasən kongresə təqdim olunmaq üçün hazırlanır və maraqlıdır ki, bütün dünya üzrə pozulan insan haqlarından danışarkən Blinken bizim qonşumuz Rusiyanın adını çəkdi və Azərbaycan hökumətinin dostu olan Maduro rejiminin adını çəkdi. Amma əlbəttə ki, bizim marağımız Azərbaycana dair hesabatdır və ölkə hesabat əvvəlkindən nə ilə fərqlənir? Əvvəla, bizim bu hesabata xüsusi marağımız ondan bağlıdır ki, 2020-ci il Ermənistan ilə Azərbaycan arasında müharibə ili olmuşdur və 44 günlük müharibə ilə bağlı həm Azərbaycanda, həm Ermənistanda insan haqlarının pozulmasına dair beynəlxalq təşkilatların hesabatları var idi və ona görə də bu il biz yalnız Azərbaycan üzrə hesabat deyil, həm də Ermənistan üzrə hesabatı işıqlandıracaq. Ona görə ki, Azərbaycanda ermənilərin törətmiş olduğu vandallıq, terrorizm, sivil mülki əhalinin bombardman edilməsi, yaşayış ərazilərinin darmadağın edilməsi, raket atəşinin tutulması, bütün bunlar həm də Ermənistana dair hesabatda öz əksini tapmalıdır. Ona görə də bugün mən sizə hesabatın çap olunmasının ilk saatlarında ümumi məlumatı verəcəm, amma ümid edirəm ki, üzümüzə gələn günlər ərzində həm Ermənistan hesabatını şərh eləyə biləcək, həm də Azərbaycana dair hesabata dair Azərbaycan vətəndaş cəmiyyəti üzvlərinin rəyini eşidəcək. Beləliklə, əvvəla bu hesabatın ən əlamətdar əhəmiyyət tərəfi bunun bu qədər böyük olmasıdır. Yəni, əgər vəziyyət yaxşı olsa, hesabat olmaz, yaxud çox az olar. Məsələn, bu hesabatda yalnız antisemitizm sektorunda yalnız bir cümlə vardır ki, problem yoxdur. Azərbaycanda 20 minlə 30 min arasında yəhudi əhali yaşayır və tolerantlıq baxımından, bu əhaliyə münasibət baxımından problem qeydə alınmır. Yəni, əslində, bütün hesabat belə olmalıdır. Əgər ölkədə qanuna hörmət varsa, insan haqlarına riayət olunursa. Amma nə yazıqlar ki, bu çox böyük bir hesabatdır. Ona görə də mən onda əsas məqamlara toxunmaq istərdim. Ölkədən xaricdə baxın, artıq xüsusi bir bölmə isə belə də adlanır. Ölkə sərhədlərdən kənarda, ölkədən xaricdə şəxslərə qarşı siyasi motivli təqiblər dəhşətdir. Yəni, artıq hadisə o qədər çoxdur ki, ona görə xüsusi bir bölmə açmağa ehtiyac qalır. Əlbəttə, biz doğrudan da bilirik ki, bu cür hadisələr çox olubdur və Interpol-dan sui istifadə, gəlin biz bu bölməyə də baxaq. Beləliklə, yanvar ayında bu Qdansk'da, Polşada siyasi fəal Daşqın Ağarlarlının həbsi ilə başlayıb və Azərbaycan hökuməti onu Interpol xətti ilə axtarışa verib və o 3 ay saxlanılıb zamin və sentyabr ayında o Polşada qala bilib və ölkəni tərk edə bilməyib o vaxta dək. Dekabr ayında miqrasiya xidməti siyasi emigrant və hökumətin tənqidçisi olan Elvin İsayevi deportasiya edib Ukraynadan Azərbaycana və Azərbaycanda da dərhal həbs edib və Azadlıq Radiosuna əsasən Ukrayna Dövlət Miqrasiya Xidməti və Ukraynanın Baş Prokurorluğu bu deportasiyanı tapşırığı onlardan gəlməsi xəbərini təksib edib. Elvin İsayev üsyan çağırışı və eləcə də dövlətə qarşı əməllərə, çağırışlara görə həbs olunub. Baxın, əslində biz bu ittihamın nə olduğunu uzun müddət biz bilmirdik, biz öyrənə bilmirdik ki, hər halda hansı ittihama əsasən o həbs olunub və biz ABŞ Dövlət Departamenti hesabatını oxuyuruq ki, bu məhz üsyana, çağırışlara görə olub. Sentyabrın 8-də baş prokurorluq iddia edib ki,
Hollanda'da, Büyük Britanya'da, Fransa'da, Almanya'da ve İsviçre'de yaşayan 7 siyasi emigranta mühacire karşı karşı iş açılıp ve bunun esasında başprokurorluk petisiya ünvanlayıp ve eləcə də Nəsimi məhkəməsi bununla bağlı 7 siyasi mühacirlə bağlı iş qəbul edib. Bu mühacirlər Orduxan Babirov, Tural Sadıqlı, Qurban Məmmədov, Orxan Ağayev, Rəfail Piriyev, Əli Həsənəliyev və Süleyman Süleymanlıdır. Və Respublikanın baş prokurorluğu həm də onların Interpol vasitəsilə axtarışa verilməsini təmin edib. Oktyabrın 30-unda Bakıda ağır cinayətlərə dair məhkəmə Elvin İsayevi 8 il müddətinə həbsdə saxlamaq qərarı verib. Yəni, baxın, əslində bu adlar hamısı bizə çox yaxşı tanışdır. Orduxan olsun, Orxan Ağayev olsun, Rəfail Piriyev olsun, Süleyman Süleymanlı, Tural Sadıqlı. Yəni, bu adamlar, aydın məsələ ki, sosial mediyadakı fəaliyyətlərinə görə cəzalandırılıblar və onların Interpol vasitəsi ilə axtarışa verilməsi özü də insan haqlarının pozulması hesabatında öz əksini tapır. Yəni, bu, əlbəttə ki, açıq aydın hökumət yalnız ölkədə deyil, onun hüdudlarından kənarda da mühacirlərə qarşı mübarizə aparmaqdadır.